Axı niyə biz söz oyunu oynayırıq? Axı nə üçün biz həqiqəti görmək istəmirik? Mən sizə konkret sual verirəm ki, Allahı qoyduq qırağa. Allahsız dünyada yaşayırıq. Hamı ateistdir, hamı deistdir. Üzr istəyirəm. Və mən təyyarəyə minərək hücum eləyirəm. Məsələn, qonşu Gürcüstana bombalayıram orada nəyi? Xəstəxananı, 100 dənə uşaq orada ölür. Daha sonra mən kənd xudayam, gəlirəm sənin bir dənə inəyini aparıb gedirəm və sənin uşağın süd içmədiyi üçün acından ölür və mən sual verirəm. Ateizmin hökm sürdüyü, Allahı qoyaq qırağa, hər şeyin təkamüllə bioloji olaraq yarandığı bu cəmiyyətdə kimdir günahkar? Günahkar günah və yaxud ədalət axtaran beyindir. Ay qardaş, filosofluq insandır günahkar. Allah. Bu günahlar nəticəsində gəlir insan. Tamam dostum. Yəni əziz dostlar, sözümün canı ondan ibarətdir ki, Allahı qəbul eləsək də burada günahkar insandır. Allahı qəbul eləməsək də.